Bəlkə bizim ağciyərlərimiz verən bağlı. Və mən nazirədə onu dedim. Ancaq buna baxmayaraq biz o soyuqda dayanmadan məşqlər eləyirik səhnədə. Sənəm Məmmədova həvəskar teatr truppasını yaradıb, imişli cəmaatı üçün vaxtaşırı səhnəciklər hazırlayır. Evindən, qonşusundan gətirdiyi geyimlər, bəzək əşyaları ilə tamaşalar hazırlayan Məmmədova 34 ildir ki, eyni həvəslə çalışır. Senarist bəzən təşəkkürnamənin belə onlara verilmədiyindən, quru sağ ola möhtac qaldıqlarından giləylənsə də, tamaşaçı marağını xatırlayıb özünə təskinlik verir. Mədəniyyət sardan bir aclıq var elə bir. O aclığı doydurmaq üçün biz o tamaşaları qoyuruq və onlar məmniyyətlə, yəni zorla gəlmirlər baxmağa, özləri istəyib gəlmirlər. Bəzən o teatr truppasında geyimlər də olur, özünüz bilirsiniz. Həmin geyimlər üçün bizə dövlət tərəfindən büdcə ayrılmır. Öz cibimizdən xərc veririk onlara. Hazırda paytaxt Bakıdan kənarda yalnız 13 bölgənin teatrı var. İmişli də taleyinə teatr düşməyən 58 rayondan biridir. İllərdir ki, incəsənət adamları bununla bağlı Mədəniyyət Nazirliyinə müraciət edir. Nazirlik isə hələ ki, İmişlidə teatr açmaq fikrində deyil. Azərbaycanda hər il mədəniyyət və incəsənət sahəsinə dövlət büdcəsindən 100 milyon manatdan artıq vəsait ayrılır. Vəsaitin nə qədərinin teatr sahəsinə ayrıldığı açıqlanmasa da, Nazirlikdən Azaldı radiosuna deyilib ki, teatr işçilərinin əmək haqqı verilir, dövlət sifarişi tamaşalarında xərci ödənilir. İcra hakimiyyətlərinə ayrılan vəsaitin də bir hissəsi rayondakı tədbirlərin təşkilinə yardım məqsədli olur. Təkcə ötən il İmişli rayonuna büdcədən 34 milyon manat ayrılıb. Amma teatr truppası deyir ki, bu vəsaitdən ümumiyyətlə yararlana bilməyib. Sənəm Məmmədovan sözlərinə görə onların tamaşalarından sonra rayon rəsmiləri daim təriflənir. Dövlətdən bir qəpik də kömək almadıqlarını deyib əlavə edir ki, həvəskar truppanın teatra çevrilməsi gecikdirilir, amma səbəb deyilmir. Adi bir kütləvi tədbirin yerinə yetirilməsi üçün maliyyə büdcə ayrılır və simeta tutulur ki, o tədbir yerinə yetirilsin. Onların heç birini biz görmürük. İcra hakimiyyəti tərəfindən də bizə heç bir maliyyə dəstəyi yoxdur. Mədəniyyət Nazirliyinin adı son 3 ildə 2 dəfə korrupsiya məhiyyətlərində hallanıb. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi 2021-ci il və 2022-ci ilin birinci yarısında Mədəniyyət Nazirliyinin paytaxt və region dairələrində 11 araşdırma aparıb, 8 cinayət işi açılıb. Nəticədə dövlət büdcəsinə vurulmuş 1 milyon 870 min manat zərər müəyyənləşib. Maddi çatışmazlıqdan dövlətdən maliyyə alan əyalət teatrlarda əziyyət çəkdiklərini deyir. Bakı və region teatrları arasındakı fərq sifarişli tamaşalardan başlayır. Paytaxt teatrlarına Mədəniyyət Nazirliyi ildə bir neçə dəfə tamaşa sifariş etdiyi halda, region teatrlarına ildə bir dəfə bu şans tanınır. Mədəniyyət Nazirliyindən Azallı radiosuna verilən məlumata görə 2022-ci ildə Lənkəran Dövlət Dram Teatrına 15.419 manat, Gəncə Dövlət Dram Teatrına 11.458 manat ayrılaraq tamaşa sifariş verilib. Hesablamalar onu göstərir ki, orta səviyyəli bir tamaşa üçün azı 10.000 manat lazımdır. Lakin əyalətlərdə bəzən 4 tamaşa üçün bu məbləğ ayrılır. Dekor, tamaşanın məzmunu, əhvalatların baş vermə zamanı, səhnə müxtəlifliyi fərqli xərclər tələb edir. Əgər tarixi və klassik tamaşalardırsa, parçaların, bəzək əşyalarının, paltarların xərci böyük olur. Azallı radiosu bu sahənin bir neçə mütəxəssisi ilə tamaşa xərclərini hesablamağa çalışıb. Tamaşa üçün geyimlər sıfırdan qurularsa, aktyorların hər tamaşa üçün maaşı ayrıca hesablanarsa, senarist və rejissor əməyi qiymətləndirilərsə, bu məbləğ 20 mini keçir ki, bu da dünya praktikasında zəif tamaşalara ayrılan məbləğdən də aşağı hesab olunur. Maddi çatışmazlıq teatrlarda başqa problemlərə də yol açıb. Teatr xadimləri İttifaqının əməkdaşı region teatrlarında monitorinqlər keçirən Dağlar Yusif bildirir ki, teatrın müasir dönəmdə yaxşı bilməsi üçün maddi baza vacibdir. Repertuar siyasətinin düzgün qurulması məsələsi, 2. marketing və prodüser sisteminin düzgün qurulması məsələsi, 3. yaradıcı kontingentin peşəkarlıq səviyyəsinin artırılması. Çünki bilirik ki, orada fəaliyyət göstərən aktyorların çoxu incəsənət universitetini bitirməyib, onların sənət təhsili yoxdur və bax, bu məsələ çox önəmli məsələdir. 4-cü məsələ, maddi rifahın artırılması, maaşların artırılması. 5-ci məsələ, teatrın özünün texniki imkanlarının və texniki bazasının artırılması. 2009-2019-cu illər teatrların inkişaf etdirilməsi haqqında dövlət proqramı çərçivəsində teatrların inkişafına ayrılan vəsait və xərcləmə istiqamətləri ictimaiyyətə açıqlanmayıb.
2022-ci ildə Mədəniyyət Nazirliyinə təyinat almış nazir Adil Kərimli aprelin 11-i və 12-sində Bakıda keçirilən teatr forumunda bildirib ki, həmin illərdə ayrılan vəsaitlər ilə paytaxta və bölgələrdə fəaliyyət göstərən dövlət teatrlarının əksəriyyətin binası əsaslı təmir bərpa olunub. Maddi texniki bazaları möhkəmləndirilib. Sonuncu dəfə Prezidentin ehtiyat fondundan da Mədəniyyət Nazirliyinə 1,2 milyon manat, region teatrlarının hər birinə 100 min manat ayrılıb. Elə bu vəsaitin də xərcləmə istiqaməti haqda nə teatrlar, nə də nazirlik hesabat yayıb. Amma teatr rəhbərləri bu vəsaitlə teatrda təmir bərpa işlərini, maddi texniki bazanı həyata keçirdiklərini deyirlər. Regionlarda söhbət etdiyimiz gənclərin əksəriyyəti oradakı teatrlardan xəbərsizdir. Yaşı 30-50 arasında olan sakinlər teatrları maraqsız hesab edir və bunu keyfiyyətli işin olmaması ilə əlaqələndirir. Teatra tez-tez gedib gələnlər isə valideynlərdir. Bilet qiyməti 5 manata kimi olan bu tamaşalara uşaqlarını gətirərək asudə vaxtlarını dəyərləndirirlər. Teatrda çalışanlara gəlincə danışdığımız əməkdaşların 100% maaşı az hesab edir. Onlardan direktorların düzgün seçilmədiyini, tamaşaların fərqli mövzularda olmamasını deyənlər də olub. Onlar 44 günlük Qarabağ müharibəsindən sonra hakimiyyəti təbliğ edən tamaşaların üstünlük təşkil etdiyindən giləylənirlər. Qusar Dövlət Ləzgi Dram Teatrının direktoru Faiq Qardaşov Mədəniyyət Nazirliyinin dəstəyini daim hiss etdiyini deyir, amma o, teatrlarının xüsusi binasının olmamasında vurguluyor və nəinki aktyor və aktrisaların, eləcə də özünün də maaş azlığına diqqət çəkir. Bakıdan gələn aktyorlar bilirsiniz nə istəyirlər. Onlar mənimlə də bir neçə dəfə zəngləşiblər ki, filan tamaşada mən bir rol götürüm. İşlək işçi kimi yox. Filan bir rol götürüm, yəni nə qədər miqdarında vəsait. Axı o vəsait bizdə yoxdur ki, mən ona verim. Mən ondan yaxşı öz aktyorumu daha püxtələşdirirəm, onu hazırlayaram. O maaşa işləyir də. Biz o qədər büdcəmiz böyük deyil axı. Bir ildə bir 11.700 manat bizim planımız var. Buna paltar tikimi mən, rüsumları verimi mən. Bilirsiniz də, dekorasiyadan başlayaraq bütün tamaşalarda dekorasiyası, paltarı, bunun tərtibatı, o biri işlər çoxdur axı. Telefondan başlayaraq bunlar hamısı onun vəsaitindən gəlir. Maşın var, maşına benzin də tökülməlidir. Bu sahədə əmək haqları vahid tarif cədvəlinə əsasən hesablanır. Region teatrlarında əmək haqları paytaxt ilə müqayisədə daha aşağıdır. Vergiləri çıxmaq şərti ilə Qusar Dövlət Ləzgi Dram Teatrının direktoru 500 manat maaş alır ki, bu, eyni peşə sahibləri üçün nəzərdə tutulan minimum əmək haqqına bərabərdir. Bir çox region teatrında bədii rəhbər ya yoxdur, ya da baş rejissor ilə eyni şəxsdir deyə bir vəzifəyə görə maaş alırlar. Region teatrlarında çalışan rəssam və musiqi mütəxəssisləri də əksərən minimum maaş alır. Artistlərin maaşı 4-cü kateqoriyadan 15-ciyə kimi dəyişir ki, bu da minimum 338 manat, maksimum 607 manat deməkdir. Ötən il paytaxta ən yaxın əyalət teatrı olan Sumqayıt Dövlət Dram Teatrının əməkdaşları da maaş azlığından şikayətlənmişdi. Həmin teatrın əməkdaşı Oktay Mehdiyev bugün dolanışını yaxşılaşdırmaq üçün paralel olaraq paytaxta teatrlarda çalışır. Əgər Sumqayıt buradan bura əyalət sayılırsa, özünü toparlaya bilmirsə, yəni kənar sayılırsa, mən gedib buradan məsələn Qazaxda necə işləyim, Ağdam teatrında necə işləyim. Təbii ki, mən burada onu tapa bilmirəmsə, hələ Sumqayıt teatrında tam onu mənə qani eləmir. Mən gedib o başqa yerdə necə işləyə bilərəm ki. Sumqayıt teatrında sadəcə təbii ki, maaş burayla fərq odur. Aktyor Əjdər Zeynalov 5 ildir işsiz olsa da əyalət teatrından aldığı təklifləri maaş azlığına görə qəbul etmir. Onun sözlərinə görə bağlaşma fonunda 400 manat ilə regionda işləmək mümkün deyil. Əgər o gedən insan subaydırsa, yenə burada bir 50-50 baş çıxarmaq olar. Əgər evlidirsə, bu adam orada kiraya pulu versin, özü xərcləsin, yeməyi, boğazı, bunun marşrutu var, yəni gedib gəlməyi var. Mənə verir 1500-2000 manat misal üçün. Gedim də, deyim, bir 500-600 mənim rəsotlarıma gedəndə, misal üçün də bir 1000 manata göndərim, ayda evə uşaqlar da olasın. Sovet Azərbaycanında region teatrlarında təyinat sürü aktyorlar bölgələrə göndərilir və müvəqqəti evlə təmin olunurdu.
Teatr şunası Turan Etibarolu təklif edir ki, bu ənənəyə geri qayıtmaq ilə region teatrlarının vəziyyətini yaxşılaşdırmaq olar. 73-cü ildə teatr yarandı. Bu teatrın yaranmasının hökumət bir çıxış yolu olaraq nə edir? Universitetin bir qrupunu, bir kursunu 27 nəfər tələbə Getir Şəki teatrının yaranmasında, bərpasında iştirak edirlər. Və bunun qarşılığında hökumət dediyim kimi onların kirayə haqqını ödəyirdi. İşıq pulu, qaz pulu, su pulundan azad edirdi müəyyən bir vaxta qədər. Zirənkiran teatrı dəmsini o dövrdə getdilər, yaratdılar və onların həmsini Sumqayıt teatrı olaraq 15 nəfər tələbə getdi orada bərpasını iştirak elədilər. Onların dediyim kimi hökumət onların bütün maliyyəsini özləri ödəyirdi. Amma bu indi yoxdur. Təyinat məsələsi aprelin 11 və 12-sində Bakıda keçirilən Azərbaycan Teatrı 150 İnkişaf Perspektivləri mövzusunda keçirilən teatr forumunda da səsləndirilib. Nazirlik nümayəndələri isə bununla bağlı hər hansı konkret vəd verməyib. Parlamentin Mədəniyyət Komissiyasında region teatrlarının inkişafı məsələsi hazırda müzakirə edilmir. Plenar iclasında gündəliyinə salınmayıb. Forumdan sonra Mədəniyyət Nazirliyinin rəsmiləri qeyd edib ki, sadalanan problemlər Azərbaycan mədəniyyəti 2020-2040 dövlət strategiyası ilə bağlı tərtib edilən tədbirlər planında nəzərə alınacaq. Regionlarda teatrların sayının artırılması, truppaların teatra çevrilməsi haqqında isə forumda müzakirələr olmayıb. Mədəniyyət Nazirliyindən Azadlıq Radiosuna bildirilib ki, perspektivdə yeni teatr açılması yalnız işğaldan azad olmuş ərazilər üçün nəzərdə tutulub, o da məqsədə uyğun olarsa.